Müəllimlər üçün Excel təlimləri çərçivəsində hazırlamış olduğumuz növbəti video dərsimizə xoş gəldiniz. Bu dərs axır ki, həmin dərstir və o sizin axtardığınız dərs. Təlimə qoşulma məqsədiniz olan dərs. Yarımillik və illik qiymətləri hesablayan avtomatik Excel kalkulyatorunun hazırlanması. Bəli, bu gün mövzumuz odur. İlə axırında biz məktəblərdə nəyin şahidi oluruq? İl əvvəlində nəyin şahidi olurduq? Birincisi bunu deyək. İl əvvəlində əlimizdə kalendar, belə plan, qələmlə, kalendardakı tarixləri bir-bir dərslərimizə uyğun plana köçürdürdük. Artıq bunun şahidi olmayacağıq. Bu məsələni artıq həll etmişik. Və indi isə biz ilin sonundakı kalkulyator axtarışını həll etmək istəyirik. Play Marketdə cürbəcür kalkulyatorlar var, oradan hesablamalar eləyirlər və ya ümiyyətlərlərinə kalkulyator götürüb hesablayırlar. Və təbii ki, insan beyni, insan ümiyyətlə güsurlu bir varlıqdır, bunu deyək. Ona görə də biz yoruluruq, bəzən burada xətalar eləyirik. Və bu xətalar baş verməsin deyə biz işin bu tərəfində yenə maşınlara etibar eləməyi fikrindəyik. Beləliklə biz başlayaq. Yarımillik və qəyinlik qiymətlərimizi avtomatik hesablayan Excel kalkulyatorumuzu hazırlayaq. Keçen videoda yadınızdadırsa biz bura kadar gelmiştik. Burada diagnostik kıymetlerimizi, summativlerimizi yerleştirmiştik. Ve indi mənə bunun davamını düzeltmek lazımdır. Şimdi bunun devamını düzeldirem. Ondan sonra bunu kopyalayıp diğer simplere atacağım. Ama ben 7 aya kayıtmak istedim. Sorry, şablona. Bu şablonda bunu eləmək istedim. Şablonda bu daha güzel alınar bence. Ve şablonda bu daha güzel alınar. Kontrol E bu arada bir şey də qeyd edeyim. Nəysə geriyə qaytarmaq üçün Ctrl və Z düymələrini bir yerdə basırıq, nəysə təzədən irəli aparmaq üçün Ctrl və Y-ni basırıq. Və bu, fikir verin yuxarıda 2 dənə ox var. Ctrl Z-ni -di basanda digər ox aktivləşir. Yəni bu tərəfə əməliyyatı qaytarırsınızsa Ctrl Z-dir, əməliyyatı bu tərəfə aparırsınızsa Ctrl Y-dir. Və beləcə bu əməliyyatlardan da istifadə eləyin, səhflərinizi tez zamanda düzəldin. Və biz geldik yenə də şablona. Şablon üzərində biz buranı genişləndiririk. Necə genişləndiririk? Baxın, CSG 1 var idi. İndi mən bu hissəni götürürəm. Baxın, CSG 1-dən başlayaraq CSG 1-ə qədər olanı götürürəm. Bura kontrol, e, deməli C deyirəm və bunu bu tərəfdə təzədən kontrol V eləyirəm. İndi burada bir məsələ qalır. Belə eləyəndə ortada nə gedir? Yarım il gedir. O zaman mən də bir dəran Control Z eləyirəm. Bunu etdiyik ki, Control Z-in də nə iş yaradığını görək. Esk vurarıq, kopyalanmalar silinir və ondan sonra burada təzədən bu kolonların birini kopyalayıb Control C və Control V. Bunu bura birinci yarım il deyə əlavə edəyirik. Yəni bura yazarıq ki, birinci yarım il. Çünki birinci yarım il hesablanmalıdır ki, İkinci yarım illiyi hesablay biləy. Hə, ondan sonra artıq diaqnostikdan bu tərəfə BCG 1-ə qədər olan hissəni kopyalayırıq. Ayətrik burada bütün bu hissənin hamısını yerləşdirərik. Və çox böyük və nəhəng bir cədvəl oldu. Məsələn mən biraz uzağa qayıtsam siz görərsiz ki, cədvəl həqiqətən də böyüyüb və təbii ki, bu problem deyil. Biz burada bəzi işlər var. Onları görüb cədvəlimizi daha da normallaşdıracağıq. Və axırıncı kolona qayıdıram. Burada artıq nə olmalıydı? İkinci yarımil olmalıydı. O zaman mən yarımillik hissəsini kopyalayıram, Ctrl C və bunu əslində işləyəndən sonra kopyalamaq daha yaxşıdır ki, kodlarla bir yerdə kopyalansınlar. Amma indi mən artıq kopyalamışam yerləşdirdim bura və burada da olacaq artıq ikinci yarım il. Fikir verirsiz sizə? Oldu artıq ikinci yarım il. Və təbii ki, ikinci yarım il bitəndən sonra nə gəlir? İllik qiymətlər gəlir. Ona görə də burada bir dənə də kopyalama. Ctrl C və Ctrl V. Və bu şəkildə bu da gəldi və bura da yazdıq ki, illik yazaq bura. İllik. Və. So, bu da bizim illiyimiz. İndi indi Məsam arasında ki, cədvəl çox böyükdür və bunun bu cədvəllə rahat işləmək olmur. Ona görə mən sizə KSQ 3-ü silməyi, daha doğrusu 3-ü yox, 4-ü silməyi təklif edirəm. Niyə silirik bunu? Çünki çoxdur. Həddən artıq data çoxdur və mən videonun vaxtını boş-boş bu dataları göstərmək istəmirəm. Mən 3 KSQ ilə eləyirəm. Siz təbii ki, bunu 4 KSQ-ni özünüz öyrəndikdən sonra uyğunlaşdırarsınız. Və bunu belə bu şəkildə kopyalayırıq. Niyə kopyalayırıq deyəcəm? Homa gəlirik burdan deməli all borders bütün sərhədləri qoyduq və bundan sonrakı burada bəzi şeylərin rəngi dəyişmişdi. Bunları da qaytardıq öz rayonun rənglərinə. Ondan sonra bir dənə də gəldik. Bura burdan da hamıya kənar bir xətt seçdik və cədvəlimiz bir növ gözəlləşdi. İndi fikir verirsizsə burada bir məsələ var. Bal yazmaq üçün və kod yazmaq üçün olan yerlər, belə deyək də, böyükdür. Bu yerləri biraz mən sıxmaq fikrindayam. Bunu da keçən fəyrlənmişdik. Bir qədər sıxmaq üçün hamısını seçirik və bir, bir balaca bunu sıxışdırırıq. Bir balaca sıxışdıra bilsəydim, qiymət söz aşağı düşməsin, düşmədi. Və bu şəkildə sıxışdırılmış cədvəlimdə hazırdır. İndi qiymətlər olmalıdı ki, mən onlardan hesabama aparım, amma mənim qiymət yazmağa həvəsim yoxdur. Ona görə də nə edirəm? Gəlirəm bura, yazıram ki, bərabərdir, yazıram random Deməli, eee rand də məcəhəm görnəz ora. Bəli, rand between hansı dəyənlər arasında tabı basdıq, rand bir-birini götürdü. Aşağı qiymət olaraq aşağı minimum nə ola bilər? Biz insaflı davranmaq 0 yazmıraq, 5 yazaq. Maksimumda şəhir nə ola bilər? Maksimumda bu şəhər alsa alsa, bir dəqiqə, alsa alsa 100 ola bilər. Aşağı və yuxarı ədədləri təyin elədim və enter vurdum. Və avtomatik olaraq random olaraq qiymətlər atır bura. Bu məni hansı əziyyətdən xilas edir? Mən normalda bu əziyyəti ə, deməli çəkməli idim. Ctrl -c, C. Bəli. Mən normalda bu əziyyəti çəkməli idim bütün şeylər üçün, şagirdlər üçün yazmalı idim bunu. Mən isə bura random qiymətlər atıram ki, işimizi görə bilək. Ə, BSG burdan başlayaq bir də random qiymət atmağa. Bir də burda ataq və burdan çəkək bunu bu tərəfə. Çünki bunlar vaxt aparır. Mən istədim ki, avtomatik qiymətlər gəlsin ki, biz də işimizi rahat yerinə yetirə bilək. Bəli, bütün qiymətlər gəldi. İndi iki hissəni boş saxladım, əgər fikir verdisə. Bir bu hissəni boş saxladım. Baxın buranı, yəni birinci yarımill olan yeri və bir də ki, ikinci yarımill və illiyi boş saxladım. İndi gəlin yenə də biz bu yarımillinin düsturunu yadımıza salaq. Ki görək bu düstur nədir, biz necə işləyəcək o düsturla qəminə gələk və qələmi götürək. Deyirsiz ki, qiymətimiz, deməli qiymət g hərfi yazaq. Ə, qiymət bərabərdir deyirsiz. Kəsəgələrin ədədi ortasını tapırsınız. Məsəl üçün biz burakı 1 yazaq, ksg1 üstə gələk ksg deməli 2. Çox özəlliksiz yazıram, bilirəm. və ksg3, 3 dənə kəsəgəmiz varsa, topluyuruq, saylarına bölürük, yəni 3-ə. Bunu vururuq. 0.4-ə, çünki bunun 40% götürülür. Onsuz da 40% 0.4 deməkdir. Bunu hamımız bilirsiz. Və üstünə gəlirik, orada bir dənə BSG-miz var. Bunu B ilə işarə eləyək, B hərfi ilə və bunu da vururuq 0. 6-ya. Yəni mənim ora yazmalı olduğum ifadə budur. İndi bu ifadəni Excel dilinə çevirmək üçün ilk öncə başa düşmək lazımdır ki, bu g-ni yazmayacaqsınız. Çünki çoxumuz burada bunu anlaya bilərik. Yəni bu g-ni yazmırıq. Bərabərlikdən başlayırıq sadəcə. Baxın yazırıq ki, bərabərdir. Bu xanələrin artıq kodları olur. A1, B1, A2, B2 nəsə. Məsələn mən elə K-nə götürüm. Bir dənə mötərizə açırıq burdan. Fikir verirsinizmi? Burdan yazırıq ki, K1 gələk, K + K 2 üstə gələk. Deməli 2 3 bu mötərizə bağlanır. Bu mötərizə toplama mötərizəsidir. Mötərizədən sonra drop qoyulur, yazılır 3. Yəni mən hansı hissəni yazmış oldum? Mən artıq bax bu hissəni qodma nə etmiş oldum? Yazmış oldum. Və ondan sonra bu ifadə 0.4-ə vurulacağı üçün burdan bir mötərizə başlayır, bir mötərizə də burada bitir və davamında da vurursunuz nəyə? 0.4-ə. Bitdi mi? Bitmədi. Artıq siz bax bunun da içini işləmişdiniz. Baxın 0.4-ü götürdük. Bura qədər işləmiş oldunuz. İndi bir tən də üstə gəlmiz olacaq. Burada yazırıq yenə də üstə gəl. Artıq əlavə bir şey lazım deyil. Yəni ki, mötərizə lazım deyil. BSG-nin qiymətini, BSG-nin qiymətini vurursuz 0.6-ya. Və bütün bu ifadənin hamısı sizə kodun içində lazımdır. Burada bir şeyi unutmayın ki, mən burda K1, K2 yazmışam. Bu xana nömrələri olur. Məsəl üçün B3 xanasındakı qiymət və ya məsəl üçün deyim yenə də başqa bir C2 xanasındakı qiymət və s. Yəni bu K-nin yerində duracaq ifadələr bunlar, xanaların nömrələridir. Əgər bura qədər başa düşdüksə, yəni düsturu necə koda çevirəcəyini anladıqsa, o zaman qayıdaq Excelə və ilk kodumuzu yazaq. Kodumuza yazmaq üçün mən ə, bu hissəni bir balaca sıxışdıracağam, onsuz da yoxdur. Ad soyad və burada bir balaca işlər görəcəyik. İndi başlayaq ilk öncə burdan. Baxın, ə, burada bal yeri var. Bu bal bu ballar əsasında çıxmalıdır. Burada bir şey edib fikir verək ki, baxın, heç vaxt qiymətlər əsasında, ədədi orta və s.ə hesablamama aparmayın. Bütün bu hesablamaları mümkün qədər ballar üzərinin yerini yetirməyə çalışın. Dərək ki bərabərdir. Necə yazmışdıq kodumuzu? Gəlin bir xatırlayaq. Hələ bərabərliyi yazmadan əvvəl bir də baxaq bu hissiyə. Demişdik ki, kesəkləri topluyuq. Çap öldürürük. Kesəklər özəl mötərizə içində toplanır. Ondan sonra 3-ə bölünmədən sonra bir mötərizəmiz var. Sonra 0.4-ə vururuq. Yəni mötərizə onu göstərir ki, bu əməliyyat bitsin, sonra buna keçək. Bu əməliyyat bitsin, sonra buna keçək və sonra da ki, bəsəyin 0.6-ya vururuq bərabərlərimizi qoyduq. İlkincə mötərzəmizin birini açdıq. Bu mötərzənin içində bu ifadələri topluyoruz. Baxın, xananı götürdüm mışqa ilə. Plus ikinci xanadakı qiymət burdadır. Yəni götürdüm, plus bu kodlar yuxarı yazılır. Fikir verirsizsə, baxın eyni şey yuxarıda da yazılır. Üçüncü kesəgən götürdüm. Ay, amma sorry. I'm sorry. Baxdan görürsüz, bəli, mən axı indi gördüm. E, mən burada deqeni də götürürəm. Deqeni götürməməliyəm. Deməli deqeni gizlədirəm ki Deqə mənə mane olmasın. Baxın, bu səhfi siz də eləyəcəksiz. Yaxşı ki mən ilərdim burada və tez zamanda gördük. Deqə bizə lazım deyil, çünki deqə summative hesablamada nəzərə alınmır. Mən səhflə onu göndərmişdim. Və indi burada KCG1-dir. Baxın, bu KCG1. Bir. KCG1-i götürəsəm, mən yəni, deyirəm ki, bərabərdir. Yenə mötərizəma açıram. Hətta mötərizəma açım, bağlayım. E, niyə açım, bağlayım? Çünki içinə yazaq da bütün bu ifadənin hamısını. Mausla keçə içəri doğru, biraz böyütmək mümkün olsaydı yox, daha böyütmək mümkün deyil. Belə. Və xanaları seçək. Bu bir xanamız, üstə gələk bu ikinci xanamız, üstə gələk bu üçüncü xanamız, keçək 3-cüdə. Topladıq. Ə, və bunu, deməli, ə, böldük. Neçə keçək qəildilər? 3 Üç dənə. 3-ə böldük. Ondan sonra 3-ə böləndən sonra bir mötərizə gəlir. Baxın, bu mötərizə bura gəldisə, unutmayın ki, gedib bunu burada açmaq lazımdır. Yəni açmadığınız mötərizəni bağlamayın. Bunu vurun, ulduz işarəsi vurmadı. 0.4-ə və üstünə gəlin. BCQ xanım sansı idi, bu xanaydı. BCQ xanasını vurursuz 0.6-ya. Və beləcə enter dediniz və hesablamalar bitti. Nəticələr çıxdı. İndi bu bizə nəticələri verəcək. Amma bizdə sıxıntı var. Eee, sıxıntı odur ki, nəticələr fikir verirsizsə onluq kəsr şəklindədir və bizdən jurnalə köçürdürəndə maksimum 0.1-ləri köçürdürük və ondan öyünə köçürmürük. Və bizdən istəyirlər ki, maksimum şəkildə bu gələn dataları yuvarlaqlaşdıraq. Məsəl üçün menecer buan biraz genişləndirsən, vəziyyəti daha əyani e olaraq görə bilərsiniz. Yəni ki, bölmüyən ədədlərdə də doğrudan da, da dövri onluq kəsrlər və s. var. Ona görə də bu baş verməsin deyə mən yenə birinci xanaya gəlirəm. Bütün bu kodu mu götürürəm? Baxın, bu kodu hara qədər götürürəm? Bərabərliyə qədər. Çünki bərabərlikdən sonrası mənə lazım deyil. Bax belə bərabərliyə qədər kodu götürdüm. Ctrl C bilirsiz ki, həmişə kopyalayandan sonra bir də nə S vurun ki, əmr yox, ancaq tekst kopyalansın, mətn kopyalansın. Ondan sonra həmin xaniyayə bir də gəlirəm. Bundan sonra bu hissəni artıq silə bilərəm, çünki buffer də var, yəni götürmüşəm, müvəqqəti yaddaşıma atmışam. Vəndən sonra bərabər yazıram. Onun sonra burada round deyə bir ıı, funksiya var. Baxın, roundun 3 forması var. Oradan digərlərlə baxırsınızsa görünür. 1-ci roundun özüdür, 2-ci round downdur, sonra round updır, bir də ki, m rounddur. Burada fərqi nədir? Round ümumiyyətlə bildiyimiz riyazi qaydalara uyğun yuvarlaqlaşdırma aparır. Round down bacarıqca aşağı yuvarlaqlaşdırır. Məsələn 3.5-dirsə ə bunu 3 yazır və ya məsəl üçün 3.6 olsa bunu yenə qaytarıb 3 yazır. Yəni işi odur ki, bunu aşağı tərəfə yuvarlaqlaşdırırsan. Amma round up-ın işi odur ki, yuxarı yuvarlaqlaşdırırsan. Bizdən də tələb olunur ki, prosesi şagirdin xeyrinə həll eləyək. Ona görə biz burada round up-dan istifadə edirik. Yəni round up ona görədir ki, şagirdin xeyrinə həll edirik. İmtahanın şagirdin balı gəlib çıxıbsa, misal üçün, üçün 60.4 da aşağıq bu 60-ı yığıb bunu niyə 60-dan üç yazaq ki, qoy 61-nə 4 olsun deyə biz istifadə edirik round up-dan. Round up-ı seçirik, yenə tabı vururuq və nömrə hissəsinə, baxın bu round up məndən istəyir ki, nömrə, yəni mən nəyin yuvarlaqlaşdırmasını aparacağam. Nömrə hissəsinə bir dənə mötərizə açıram, baxın, nömrə hissəsində bir dənə mötərizə açıram. Daha çağılmadım. Bəli. Mötərizə açıram, mötərizənin sonra təzədən bağlayıram və o hissiyə, nömrə hissəsinə bayaq ki funksiyamı yerləşdirirəm. Və mötərizənin içərisindən çıxıram, çıxandan sonra bir dənə vergül qoyuram. Vergül qoyandan sonra mənə deyir ki, bu ifadədən çıxan qiyməti hara qədər yuvarlaqlaşdırım. Əgər mən bura, məsəl üçün, 0 qoysam, o zaman tam ədədə qədər yuvarlaqlaşdırır. Gəlin bir yoxlayaq. Məsələn mən 1 qoydum. 1 qoydum və keçdim bura enter vurdum. Onunsa fikir verir nəyinə? Baxın, mən burada, burada 1 yazmışam deyə. Bu başlayır, baxın. Fikir verirsinizmi? Vergüldən sonra bir rəqəm saxlaya saxlaya başlayır nəyinəməyə? Yuvarlaqlaşdırmağa. Əgər mən burada 1-i silsəydim, bu 1-in yerinə 0 qoysaydım, bu zaman mən ona demək istəyirəm ki, heç bir yuvarlaqlaşdırma şeydən sonra, yəni vergüldən sonra heç bir ədəd saxlamaq. Və bu şəkildə bir gündən sonra heç bir ədəd saxlamadan yuvarlaqlaşdırmasıdır bildirir. Və bunu təbii ki, adaptasiya eləyə bilərsiniz digər sütunlara. E, Prosto fərq ortıya çıxacaq, fərq də nədir ortıya çıxacaq, mən sizə deyim. E, kod eyni qalacaq. Məsələn, bax bu, bu kod eyni qalacaq. Kodu kopyalaya bilərik, Ctrl C və Esc. İndi ikinci e, BSC-yə gəldiyimiz zaman, daha doğrusu ikinci yarıməliyə gəldiyimiz zaman, sadəcə burada həmin hissənə kodu yerləşdiririk amma e, şeylər dəyişdiririk. Yəni ki xanaları dəyişdiririk. Məsəl üçün mənim kesəgə qiymətlərim hardadılar? O3-dədilər, Q3-dədilər, bir də S3-dədilər. Ona görə mən burada bu dəyişikliklər nəzərə alım. E, deməli O3 biraz bu yana bunu sadə Q eləyək. Q3 və bunu da bu yana üçüncü də hərdadır? S3-dədir. Bu məsələlərə diqqət yetirin, çünki böyük ehtimalla səhvlər burada olur və mən də özüm də hər il bunu yoxluyuram. Burada da K3 deyil artıq. BSGM sardadır. Deməli U3-dədir. Və bu şəkildə hamısı bitdi. Enter dedik və burada da qiymət aldıq artıq. Bunu da gətirdik, gətirdik bura. Bunların hamısını avtomatik hesablamana apardı. Və bu qədər sadə, bu qədər gözəl. Birinci bizə qaldı illik qiymətin çıxarılması. İllik qiymət üçün də yenə bura qayıtmas deyirəm. İllik qiyməti hamınız bilirsiniz. Deyirsiz ki, il bərabərdir. Yəni şahidinin illik qiyməti bərabərdir. Deməli, birinci yarım il, deməli birinci yarım il üstə gələk ikinci yarım il və bölünsün 2-yə və yenə də burada şahid xeyrinə həll olunmasını unutmayın. Yenə yəni də şahid xeyrinə həll olmadan istifadə edəcək. Əvvəlcə nə edirik? Gəlirik bu xanaya yenə. Bərabərlərimizi qoyuruq. Bərabər qoyandan sonra roundumuzu birbaşa çağıraq. Deməli, round bu yuvarlaqlaşdırsın. Öz də hara yuvarlaqlaşdırsın? Round up olsun, yuxarı yuvarlaqlaşdırsın. Nəyi yuvarlaqlaşdırır hissəsində bir dənə mötərzə olur bizdə. Mötərzəni açırıq və bağlayırıq. Bu mötərzənin içərisinə, hə, belə oxu geriə vuranda bu error çıxır. Bu error da onu demək istəyir ki, deyir, mən deyir xanaya, mənnə nə işin olmasın, get yuxarı ə belə deyək də tapışq paneli ordadır. Hətta o panel böyüdə də bilərsiz belə. Digər tapışq paneli ordadır. Get nə işin varsa orada gör. Mən nə işim olmasın, on deyə istəyir. İndi bu nə edir? 1-ci yarım ilə 2-ci yarım ilə toplayır və ikiyə bölür. O zaman bir mötərizədə olur burada toplama üçün. Yenə hər mötərizədən açdıqca bağlayıram. Bu mötərizənin içinə gedirəm. Baxın bu yarım il 1-dəki qiymət götürdüm. Və üstünə gəldim. Yarım il 2-dəki qiymət buradadır. Götürdüm və bunları mötərizə qoymuşdum onsuz da çıxdım çölə mötərzəni çölünə böldüm deməli 2-yə və ondan sonra bu artıq raundun özünkidir. Bir cədiqə, hə, bu artıq raundun özünkidir və burada vergülümüzü qoyduq və artıq raund problem yaradır bizə. Bir cədiqə, burada raund bizə problem yaratdı. O zaman raundu sonra qoyaram. Belə şey olur bəzən ə görürsüz ki, çox bərabərlik olur və insan həqiqətən də diqqətini itirir o bərabərliklər qoyanda. O zaman birinci çəhrini yazaq, sola çörüyə yazaq. Yəni bunların olması əslində praktik olaraq hər birinizin yaşayacağı şeylərdir. Birinci gəlin çərini yazaq. Sonra round-u yazarıq, çörüyü. Və bunun üçün eliniyirik, yenə də bərabərlik qoyuruq. Bərabərlik qoyandan sonra mötərzəmizi açırıq, mötərzəmizi dəzizən bağlayacağıq. 1-ci il mil hardaydı, burdaydı. 1-ci il mili götürdük üstə gəldik. 2-ci yarım illi harda idi? Burdaydı. Topladık 2-ci yarım illə. Bölüdük bu yarım illərin cəmini, deməli 2-yə, 2-nə olduqları üçün və enter vurdum. İndi yarım illəri topladı və böldü. Çox gözəl, əla. Bu işdədi. Yəni ki illiyi tapdı. Amma yenə deyirik, illikdə fəsatlar böyükdür. Fikir verirsinizmi? Baxın, yəni ki nəyi demək istəyirəm? Baxın, biraz genişləndirsən və cədvələ bir dəfən control R vursan Görərsiz ki, yenə onluq kəsrlər hissələri var. İndi burada bir məsələni də qeyd eləyim, çox əla oldu burada məsələmiz. İndi məsələ budur ki, siz ə, bir şey düşünə bilərsiniz. Bir şey soruşa bilərsiniz və ya düşünə bilərsiniz. Mən də bir dəfə fərləmişəm geri qayıtdım. Hə. Hə, burada bir şey düşünə bilərsiniz ki, niyə burada yarımilliklər hesablananda kəsr hissə daha uzun idi? və illik hesablananda niyə kəsr hissə kiçik oldu? Məsələ budur ki, mən belə düşünürəm ki, bəlkə də səhv düşünürəm, bu yarımillik qiymətlər artıq yuvarlaqlaşdırılmış datalar idi. Ona görə onlar üzərində əməliyyat aparanda vergüllər o qədər artmadı. Amma hər halda bu vergüllərdən sonrakı rəqəmlər bizə lazım deyil. Ona görə də mən bu hissəni təzədən kopyalayıram, bayaq dediyim kimi, bərabərliyi çöldə saxlamaq şərtiylə Ctrl X deyirəm buna ya da Ctrl C, məsələn mən Ctrl X dedim. Sonra bir S vururam, S-ə görə vururam ki, o yenə də onun yaddaşında qalmasın, amma buffer-də qalır. Fikir verin, hər dəfə verəndə buffer-dən gəlir. Bərabərdir dedik və bərabərin arxasında indi round-umuzu round up-dımı, round down-umu hansısa yerləşdirərik. İndi roundun içində, baxın, bu ifadənin özü bir mötərizə təşkil eləyir. Baxın bu şəkildə Demə bu mötərzənin içinə ölçü ifadəmi yerləşdirirəm və bu mötərzənin çölünə vergülü qoyuram. O zaman məndən istəyir ki, necə yuvarlaşdıraq? Deyirəm 0, yəni rəqəm saxlama və tender deyirəm və bu şəkildə gözəl. Yəni ki, bu problemlə yenə də rastlaşarsınız. Mən təlimlərdə rastlaşan bu problemlə və belə olanda da yenə deyirik ki, əvvəl içərinə, sonra isə çölə yığmağa çalışın. Və təbii ki, kopyala-yapışdırma uyğun olaraq burada aşağı hissədə bəzi qarışıqlıqlar ola bilər. Bunun üçün də sadəcə aşağı qalonu seçib, burdan home-a gəlib, burdan deməli zig bottom border diye bir şeyim var. Aşağı hissəni qalınlaşdırmaq və bundan istifadə edə bilərsiniz. Bəzən görürsünüz ki, baxın, qıraqlarda da problem olur. Bunu bir az bənə qırağa çəkib düzəldə bilərik. Və bütün işimizi bitirəndən sonra hamsini yerə seçək, biraz gimbal olsun deyirsizsə, bir balaca hamsini genişləndirək və oldu belə gözəl bir cədvəl. Və şagird adlarındır. Genişləndirirsiniz. Şagird adlarınızı bura gələn kimi hər şey əlad. İndi burada çıxmadan öncə, yəni videonu bağlamadan öncə həyati bir məsələyə daha deyim. Unutmayın ki, müxtəlif siniflərdə sizin summative sayılarınız eyni deyil, yəni fərqlidir. Ona görə də bu cədvəli kopyalayıb bu şəkildə Ctrl C deyib, o bir sinifə atmazdan əvvəl Düşünün, eyni sayda summativlər var mı, yoxsa yoxdumu? Paralel siniflərə bu gedər. Məsəl üçün mən bunu yığmışamsa 7-a üçün 7B-yə, 7C-yə gedər. Çünki hamısı eyni, e, əgər xusus sinif deyillərsə, eyni e, belə dəyirdə setlə tədris olunur fənlər. Amma əgər xüsusi sinifdirsə biri ya və ya məsələn 7-dən kopyaladığınızı 8-ə atırsızsa, o zaman fikir verin ki, e, e summativ sayı düz gelsin. Yəni sinifin summativ sayı düz gelsin. Və mən düşünürəm ki, bu video çox-çox faydalı oldu və bu videonu da burada bitirdik. E, Proqram üzrə bizim növbəti videolarımız da var və həmin növbəti videolarda biz sizlən şagirdlərin e, qız-oğlan saylarını təyin etməyi və 2 3 4 5 ədədlərinin sayını hesablamağı vəs-əyləri öyrənəcək və bu video da burada bitər. Növbəti videolarda görüşənə qədər deyirəm. Ela é lite.